Nişanlım 4 yaş məndən böyükdür. Qalan 100.com saytı xəbər verir ki, bu sözləri mart ayında gizli şəkildə nişanlanan müğənni Sevda Yahyayeva ATV telekanalında yayımlanan 7 canlı axşam şousunda deyib. Karantin bitəndən sonra evlənəcəyini bildirən sənətçi nişanlısı haqqında bunları söyləyib. Zakir musiqiyə bağlı insandır. Sevinirəm ki, qarşıma bu cür adam çıxıb. Qeyd edək ki, müğənni Sevda Yahyayeva Zakir Bayramov adlı həkimlə münasibətlərini rəsmiləşdirib. Zakir Bayramov Leyla Şıxlinskaya klinikasında genetik laborant olaraq çalışır.